Salam aleyküm, mənim adım Xacamurat Məngiberdir. Mən SMM 911'de hazırda okuyup gel atırmam. SMM təlləgəyim səbəbi özümü şahsi bizimi ictimai tarmaqlarda yenə də danıtış və ictimai tarmaqlarda üçün mücazlarını cəlb etiş üçün SMM'i yönəlişini təlləyəm mən. Özümü bizim restoran biznesi. Hazırda dağlası 3-cü restoranımızın açışda 2-3 illik de açış niyetimiz var. Yanında gastinçam kurduk. Afta servis, moike, ders sarayını ben başta bir yere gelen vaxtım kıyımbol adda bolanma. Özün üstünde izlensen, hareket etsen, ucu ansam bu kitara deken. Hazır 3. ay kıyınçılık bildirmeyi durdu. Başta indi oylama, en çık bol adayken de ben bir yere özünü celp etken atmosferası oldu. Gerekli büyümle bilen, kompüter, kitapla, her xil yani şuradaki atmosfera kızıq gəyəmə uca probni dərsədən uca ustazın çüntürüşünə qarab uca beyanına kızıq getgən mövzum. Damlamız Gülxaya babacana bizəni katlı qol tutadılar. Şuna yaraşa bizə hazırda kinalmin dərsəni alıb bıraqdırmız. Məsələn bir temanı çünməsən şunu çününcə bir temanı şu ötüb kəllə sindirib qoyarlar. Yaxşı ötüşləri zor. Cəmadaşlar birinci dərslikdə də indi başta bilib indi danışıb hazırda bir cəmada proyektlarını ucu birgə yürütüb proyektlarını ucu alıb nətifir başladıq. Yaxşı abiməsi. Boş vaxt məndə kəm boladı. Çünki şu 3 tane kafeyini ucu birgəlikdə atçotlarını yürütüş, işlarını alıb barışda kıyınçılık boladı, şunun için boş vaxtım çap oynadı. Boş vaxtım kitab okuyma. Gülxaya babacan var, şu ikinci kitaplarını, sahamız bu için ikinci kitaplar bolsa, şunları aytadılar, bize şuna okup, ders sarayında şu aytıp verəmiz təsiratlarını. SMM'də mağa gerek boğan en nesi konkurentlerini taklil etiş oldu. En şundan mən zavq alıp, şu derslerdə özümə xulasa etib, hazırda şunu özümü saxan boyunca kolla tutman öz yarışla yaxşı əvvəlgidən. Ki target boladı, Instagram targetindəmiz hazır, Facebook targeti şu an çukur örgənəmiz. SMM-də in gerekti, boğan nə şu Muhammed Sivatsa Bert Turadan her gün azanda onunla Turadan nərsə bu məni arzularım. Gələcəkdə adamların yanında özümü orunum buluşu üçün ertə turub, ertə hərəkət edib. Həm mənə sənə şu vaxtında etib yürgənim, şu məni en kətdənəm, ətib etsəm. Var şiar, halallik daramatdan özəlmək üçün. Məsələn, tələt durganla, əgər özünü SMM-də, özünü daramat tapamanda, ya iş tapamanda oylasa, o xata oylat durgan bağdır. Daramatdan işəm SMM-də özü tapıq gələdi, şöyle adamla gələdi, şöyle çıxdır, şagirdə çıxdımı, iltimas üzərə bərin, özləri gələdi, sizə SMM-də okutdurub, sizə işləş, ya ki, daramat haqqında oynamasa zaramaladı. Daramatdan işləm özü gələdi. Şunun üçün SMM-i, şu təlləşəyizi məsahət bənəmə.